Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailovun iştirakı ilə Medianın İnkişafı Agentliyinin 2022-ci ilin yekunlarına dair hesabat konferansı keçirilib. Konferansda Əhməd İsmailov 2022-ci ildə görülən işlər barədə məlumat verib. Bildirib ki, media haqqında qanun 8 fevral tarixində təsdiqlənib. Media agentliyi tərəfindən hazırlanmış 8 normativ hüquqi akt layihəsi imzalanıb. Qəzet, xəbər saytı və jurnalistlərin məlumatlarının sistemləşdirilməsi məqsədilə media reyestri fəaliyyətə başlayıb. İcraçı direktor vurğulayıb ki, jurnalistlərə güzəşli ipoteka kreditindən istifadə etmək hüququ tanınıb. Media məhsullarının və həmin məhsulların istehsalı ilə bağlı kağızın idxalı və satışı ƏDV-dən azad olunub. Çap mediasının rəqəmsal transformasiyasının dəstəklənməsi məqsədi ilə elektron köşk, qəzet və jurnalların rəqəmsal abunə və satış platforması, həmçinin Azərbaycanın ilk milli rəqəmsal media təhlili platforması Matrix proqramı istifadəyə verilib. Bildiyiniz kimi, məsələ 12 yanvar tarixində, məhz bu gündə möhtərəm cənab prezident tərəfindən Azərbaycanda media sahəsində istihdamın dəyərləndirilməsi ilə bağlı müvafiq fərman imzalandı. Həmin eyni zamanda bu fərmanla da medianın inkişafı agentliyi yaranmış oldu və keçən 2 il ərzində biz Azərbaycan ölkəsində medianın inkişafı sahəsində, media sahəsində inkişafın təmin olunması sahəsində bizim agentlik məhz aparıcı bir quruma çevrildi. Slayddan gördüyünüz kimi hazırda hədəflərimiz sizin gözünüzün qarşınızdadır və biz Cənab Prezident tərəfindən təsdiq olunmuş bizim nizamnaməyə əsasən öz hədəflərimizi müəyyən etmiş olduq və bu hədəflər artıq media sahəsində bizim agentlik tərəfindən həyata keçirilməkdə olduğu tədbirlərin əsas istiqamətləridir və biz bu istiqamətlər, bu hədəflər barəsində sizlərlə həmişə müzakirə aparmışdıq və bu hədəflərin müəyyən olunmasında biz sizə təşəkkürümüzü bildiririk ki, sizin təklifləriniz, bizim baş redaktorların təklifləri və media sahəsindəki ekspertlərimizin təklifləri əsasında ümumi media agentliyinin fəaliyyət istiqamətlərini, hədəflərini müəyyən etmiş olduq. Bu hədəflərdən birinci, ənənəvi medianın rəqəmsal media uğurlu keçidinin təmin edilməsidir. İkinci, media subyektlərinin kadr, infrastruktur və texniki potensialının gücləndirilməsi. Media subyektlərinin uğurlu biznes modelini formalaşdırılması üçüncü hədəf olaraq müəyyən olunub. Dördüncü hədəfimiz cəmiyyətin media etimadının artırılması. Beşinci hədəfimiz isə media subyektlərinin müasir dünya tendrlərinə uyğunlaşdırılmasını təmin etməkdir. Bəli, biz bu istiqamətlərdə bu hədəflər üzrə fəaliyyətimizi həyata keçiririk. Qətiyyən demək istəməzdik ki, bütün bu hədəflərin hamısına biz bu qısa müddətdə nail olmuşuq, amma biz bu hədəflərə nail olması üçün artıq müvafiq normativ hüquqi bazanı formalaşdırmışıq və layihələrimizlə çalışırıq ki, bu hədəflərin qısa müddətdə, yaxın gələcəkdə tam təmin olmasını həyata keçirmiş olaq. Əhməd İsmailov bildirib ki, media agentliyində 500-ə yaxın jurnalist və media subyekti ilə görüşlər keçilib, 60-dan çox dövlət qurumunun media məhsul əməkdaşları üçün seminarlar təşkil edilib, media menecerlərin və jurnalistlərin peşəkarlığının artırılması məqsədi ilə yerli və xarici mütəxəssislərin iştirakı ilə 800 nəfəri əhatə edən təlimlər keçilib. Anadolu agentliyi ilə birgə jurnalistlər üçün hazırlanan onlayn video təlim platformasına dair işlər yekunlaşmaq üzrədir. Daha sonra konfransda medianın icraçı direktoru jurnalistləri maraqlandıran sualları cavablandırıb. Banu Çiçək Hüseynli, Çingiz Abdullayev, Səs TV.